Qarabağ mədəniyyətimizin 5-ci layihəsidir ki, bugün sizə Qırmızı Manastırdan danışacaq. Əlbəttə ki, mən məlumatı verirəm, könüllə bərabər də daha dəqiqliyi ilə bu məlumat sizə çatdırılır. Odur ki, biz hal-hazırda Qırmızı Manastırdan danışırıq. Bəli, və çox təəssüf edirik ki, bir çox abidələrimiz, hətta qoruqlarımız, bizim muzeylərimiz belə işğal altında olan torpaqlarda zədə görmüş, hətta bəziləri yerlə ihsan edilməyə çalışılmışdı. Elə bu abidələrdən biri də Qarabağda yerləşən Qırmızı Manastırdır. Ermənistanın Azərbaycana qarşı təcavüzü nəticəsində işğal edilmiş ərazilərdə dağıdılan, talan edilən mədəniyyət ocaqları, abidələr, tarixi memarlıq nümunəsi olan tikililər Azərbaycan xalqının Qarabağda saxtalaşdırmağa və mənimsənilməyə məruz qalan zəngin mədəni irsi ilə bağlı həqiqətlərin beynəlxalq səviyyədə ictimaiyyətləşdirilməsi məqsədi ilə Mədəniyyət Nazirliyi tərəfindən Qarabağ mədəniyyətimizin 5-ci adlı layihə davam edir. Yəni layihə çərçivəsində Qırmızı Manastırdan danışırıq ki, Kəlbəcər rayonunun Quzlu kəndində yerləşən tarixi abidə 1224-cü ildə inşa edilib. Alban xristianlıq memarlığına aid olan abidə kompleks kilsədən, narteksdən və sövmədən bir digər tikillərdən ibarətdir. Bu tarixi abidə 1993-cü ildən Ermənistan işğalı altındadır. Qırmızı Manastır dağılıbmı? Bunu indi söyləmək çətindir. Amma öyrənmək üçün zaman heç də uzaqda deyil. Çox keçməz ki, şanlı ordumuz Kəlbəcərdən qələbə xəbərini bizə çatdıracaq və biz də bu tarixi abidələrimizə bərabər səhər çayı kollektivlə bir yerdə qovuşacağıq.